Muğam mənim xalqımın misilsiz kamalıdır. Tarixi dəyişikidir, arzusu amalıdır. Alan kimdir, satan kimdir, hərənin öz bazar var. Qaça-qaçın xeyri yoxdur, çünki taliyin öz tələsi var. Qoca dünya, qoca dünya qalandı. Rahim qurban, sənətkara, sənətkara sevgili. Özgələrdən kömək umma. Könül özündən ləzzət al. Şeytana yox, haqqa tapın. Könül özünə ləzzət al. Uzunda gecələr yar boyunuma sarar benim aman aman sarar benim. Ölüm gözlə qaş arasındadır zərb məsəlini eşidən qadınlar bu məsafəni artırmaq niyyəti ilə qaşlarını aldırırlar. Nuriyə xan, bizim bostanımıza daş atdılar. Anlamadım. Bəlkə siz cavab verəsiniz, xahiş edirəm. Amma indi gəlib elə dünyaya düşmüşük ki, elə zamana çatmışık ki, sərvəti məhdən xilas etmək qoçaqlıq. Qamarlamaq qoçaqlıq deyil. Onun kökün kəsməyi, yollarını tapmaq qoçaqlıqdır. Ki nəqş sandır səni, o pozulmur. İnsanın da hisləri səni qəbul etdi, sən oradan pozulmazsın. Mən evdə kitab olanda tənha olmuram. Ən düzgün şeyləri mənə kitab öyrətdi. Hər kəsə hörmət ehtiram buradadır, ürəyin istədiyin kalam buradadır, şirin şeir qəzəl muğam buradadır, gözəldir, əladır, könül dünyamız. Mənim çox yatan adamlardan, yavaş yeriyən adamlardan, bir də eyni tonda danışan adamlardan həmişə zəhləndir. Eyni tondan danışırlar böyle. Yeah.
şəfəkdən donur dam çiçəyi sən arzusu istəyin səhər gəlir Əlimi günümün arzusu çiçəyi sən şəfəkdən donur dam çiçəyi sən arzusu istəyin səhər gəlir Təşəkkür edirik. Bizim üçün özəl səslərdən, özəl ifalardan həmişə fərqli ifaçı Rövşən Əziz xoş gördük. Səsinizi dinlədik sabah-sabah. Yəni demək istəyirsiniz ki, başqa əlac nədir? Min arzu, min həvəs yenə dözümdən keçəcək. Təşəkkür edirik. Əzəm şaşlar, əzim ləyəcəyiniz, xoş gördük sizin hərbinizi. Vaxtınız xeyirli gününüz, aydın olsun deyirik. Belə yerdə Məhməd Araz nə deyir? Yaxşı deyir. Könül mənə nağıl danış. Könül mənə nağıl danış. Dünənimə qaytar məni, ələnməmiş, ümünməmiş, öz mənimə qaytar məni. Bu deməkdir ki, biz bugün bir-birindən dəyərli, gözəl musiqilərlə, nəğmələrlə, muğamlarla və dəyərli söhbətlərlə fikir və düşüncə baxımından söz içində bir yuva quracaq. Və bu yuva bizim pünhan hisslərimiz üçün hesab edir ki, yaxşı bir sığınacaq olacaq. Hal-hazırda həm söhbətimiz... Mənim üçün çox dəyərli bir insandır, çox dəyərli bir ziyalıdır və xətrini dünyalar qədər çox istədiyim bir insandır. Bakı Dövlət Universitetinin Kimyanın Tədrisi Metodikası Kafedrasının müdürü, əməkdar müəllim, professor, tərəqi medalına layiq görülmüş Əyyub Əzizov. Xoş gəlmişsiniz Əyyub müəllim. Təşəkkür edirəm. Bu sıxıcı qonaqlarımızı bəli, təqdim etməyə ehtiyac olmasa da yenə edək. Respublikamızın xalq artisti Firuz Əliyev rəhbərliyi etdiyi Muğam İnstrumental Ansambli Rövşən Əziz az öncə dedi və digər musiqiçilərimiz hər birinizi xoş gördük Əyyub müəllim. Başda siz olmaq şərti ilə. Çox sağ olun Səhər xanım. Yaxşı gördük sizi. Çox qəribədir. Dünya sözlə qurulubdur. Bəli. Yaxşı ki söz var. Bir də sizə bir şey deyim də, insan Allahın ən möcüzəli bir canlısıdır. Məsələ, insanın könlü nə vaxt açıla bilər? Uzaqdan yaxın bir qohumun, gözəl bir dostun, balan, istədiyin insan sənə rast gələndə və yaxud gözəl söz eşidəndə insanın beynində bir serotonin
deyilən maddə var. O əmələ gəlir beyində. Bu tribi terminlərlə danışıb. Fikir verin, ha. O əmələ gəlir. O əmələ gələndə sənin ruhunu gözəlləşdirir. Sən istər istəməz əhval ruhiyan yaxşı olur. Deyir ki, həyatda ən böyük istedad belə. Bir sığal görməsə, yüksələ bilməz. Üz-üzə gələndə təmiz güzgü tək insan bir-birini göstərsin gərək. Dünyada, yenə deyirəm, nə yaxşı söz var imiş. Söz, gözəl söz, pətəkdən damla-damla süzülən bala bənziyir, bala. Bu bal insanın ruhunu, onun könlünü qidalandırır. İnsanın təfəkkürünə, düşüncəsinə impuls verir. Doğrudan belədir. Sözün ölçüsü var, sözün əti var, sözün qanı var. Dilin estetikası, bəli. Dilin estetikası söz materialı ilə zənginləşir. Doğrudan belə, dilin estetikası bəli. Söz materialı ilə zənginləşir. Mən bu mənada, üzr istəyirəm, sözünüzü kəstimsə, xeyr, siz, bir xeyli suallarım var, istəyirəm ki, bu vaxt müddəsində istədiyiniz yerdə mənim sözümü kəsə bilərsiniz. Estağfurullah. Siz gözləsəniz, məsələn, o danışanı, sizin vaxtınız var da, müəllimin 45 dəqiqə ya da 80 qabaqda 80 dəqiqə. Bütün fikirləri ona cəm eləməli. Dəstəyirdik, onu zəng olanda çıxırdıq. Sizin ixtiyarınız var. Buyurun. Təşəkkür edirik. Çox sağ olun ki, gəlmişsiniz bugün bizimləsiniz. Bu arada icazə verin, musiqili qonaqlarımızı da bir salamlayaq. Rövşən bəy, gözəl açdınız proqramımızı. Çox sağ olun. Necəsiniz? Firuz bəyim, siz də yaxşısınız, maşallah. Salamlayırıq biz də sizi, Səhra xanım. Əyyub müəllimi, bir daha bu gözəl dəyərli verilişinizdə olmağımızdan çox məmunuq. Bizim dəyərli ziyalımızla, sizlərlə görüşməyimizə və tamaşaçılarımızla bir daha bizləri görüşdürürsünüz və sizə bu televiziyanın bütün kollektivinə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun. İnşallah sağ olun, var biz olasınız. Bugün qarşılıqlı ilham verəcəyik bir-birimizə. Yəni bizi tək qoymayıb, Allah razı olsun, gözəl sənətkarım Firuz mənim başda olmanı bütün musiqiçilərimizə hələ əvvəzlə mən təşəkkür edirəm ki, inşallah bizi müşahidə eləyirlər. Allah sizi var eləsin. Heç şübhəsiz. Mən istəyirəm buradan başlayaq. Doğrudan da bizim xalq şairi Nəriman Həsənzadə, mənim çox sevdiyim şair, salamlayıram hal-hazırda bizi izləyir və dinləyirsə. Onun çox gözəl bir fikir var. Deyir şairlə, mən də yanına bu fikri əlavə edirəm, alimlə bir söhbət ya da bir görüş, bəndiyə deyir hörmət də Allaha xidmət. Doğrudan da alimlə söhbət onu dinləyən üçün ona çox şey verir. Yəni insanın dünya görüşünün formalaşmasında, əqli cəhətdən, zehni baxımdan, estetik zövqünün inkişafında mühüm rol oynayır. Alimlik böyük rütbədir. Atalarımızın belə bir misalı var. Doğrudan da sizin söhbətləriniz, edəcəyiniz hər bir kəlmə, Əyyub müəllim, bizim üçün çox önəmlidir, çox əhəmiyyətlidir. Amma ilkin dəqiqələrdə bundan başlayaq. Bax, bugünü gündən gözəlləşən və müasirləşən, eyni zamanda qloballaşan dünyamızda dəyərli alimimiz özü necə hiss eləyir? Çox gözəl hiss eləyirəm özümü, balamın yanında hiss eləyirəm özümü, gözəl məclisdə hiss eləyirəm özümü. Bəli. Səhra xanım, insan çoxdur, bəli. Amma insanlıq azdır. İnsanlığa ehtiyacımız var, insanlıq azdır. İnsanda insanlıq öləndən bəri itmiş insanlığın parlaq gövhəri. Peyğəmbər əleyhissalam buyurur ki, bəli. Pis söz eşidəndə ən yaxşı cavab, ən yaxşı cavab susmaqdır. Yeri gələr bu sualı vermək, Əyyub müəllim, kimya hara, siz biləm ki, Azərbaycan ədəbiyyatını çox gözəl bilirsiniz. Kimya hara, ədəbiyyat hara sualını versəm yerinə düşər, yoxsa düşməz? Elə Doğru. düşər, niyə düşünür ki? Bəli. Mən sizə bir şey deyim daha. İndi bu testlə ki, imtihan verirlər. Aha, bəli. Bu uşaqlar müəyyən qədər ora gətirəcək sardasın. Gətirir, ora gətirirdin də, gətirmək istəyirdin. Bəli. Onlar bir tərəfi bilir, qalan şeyləri bilmir. İndi yaqın ki, bu kitab saat haqqında söhbət düşəcək. Əlbəttə, əlbəttə. Orada bunu desəm, daha yerinə düşər. Şübhəsiz bir olur, fəaliyyətiniz var. Onlar kitab oxumur, ancaq bu internetlə məşğul olurlar. O da kitabın verdiyini vermir. Yəni, biz ikinci bir tərəfdən, mənim dövrümdə, məndən sonra hardasa 70-80-cı ilə qədər orta məktəbləri qutaran uşaqlar bəli. Hamısı kitab oxuyub, bəhrələniblər kitabla. Kitab insanı müdrik eləyir.